Ağrılar və sancılar sizə əziyyət verir? Qəfildən dizimdə ağrı başladı və get-gedə kəskinləşdi. Mən artıq yerimək istəmirdim. Yerimək üslubunuz bir gün bədən orqanınızı sıradan çıxarda bilər. Demək olar ki, bir neçə il diz ağrısından əziyyət çəkdim. İnsanların təxminən 50% yaşlandıqca dizlərində osteoartritin əlamətləri görünməyə başlayır. Bəlkə siz ağrıları yüngülləşdirmək üçün addımlarınızı dəyişəsiniz. Təhqiqatçılar Boston yaxınlığındakı Rivera şəhərindəki bir mənzildə yoxlanış keçirərək... Milli Elm Fondunun dəstəyi ilə mexanik mühəndis Mark Kutkowski və onun Stanford Universitetindəki komandası insanlara sağlıqlı həyat yaşamaqları üçün kömək etmək istəyirlər. Bunu etmək üçün onlar könüllülərə sensorlar bağlayırlar. Lloyd addım atdığı zaman proqram dəqiq olaraq oynaqlara düşən yükü hesablayır. Və bu hesablama Markın komandasına yerişi dəyişdirməklə ağrını yüngülləşdirməyi, müəyyənləşdirməyə imkan verir. Biz biomexanik model işlədirik və əgər siz ayaq barmaqlarınızın istiqamətini dəyişsəz, siz dizə düşən təzyiqi azalda bilərsiniz. Diz ağrısının kökündə əsas problem qığırdaqda qeyri-bərabər sürtünmə yaxud yırtıqdır ki, bu adətən artritlə nəticələnir. O deyir ki, məqsəd ağırlığı dizin oynağını işlənmiş yerindən daha yumuşaq nöqtəyə dəyişməkdir. Onlar mənə içəriyə doğru əyməyi tövsiyə etdilər. Bu qəribə hiss idi. Sağ ayağını doğrult və irəli yönəld. Əla. Onlar Lyot üçün də eyni üslü tövsiyə ediblər. Ağrı sanki heç olmayıb. Bu həqiqətən qiyamətdir. Həqiqətən bu qiyamətdir. Könüllərə yeni yerimək üslubunu öyrətməkdə kömək etmək üçün Kutoksky və onun komandası bioreaksiya cihazı inkişaf etdiriblər. Onlar həmçinin dəyişdirilmiş yürümə üslubunu laboratoriya xaricində gücləndirmək üçün prototip versiyasını inkişaf etdiriblər. Laboratoriyada kompüterləri işlətməkdənsə, cibinizdəki mobil telefonu işlədirsiniz. Addımlamaq terapiyası sadəcə ağrısı olan insanlar üçün deyil. Toksiki deyir ki, idmançılar bioreaksiya texnikasından istifadə edərək hərəkətlərini təkmilləşdirə bilərlər. Elm dünyası üçün mən Anar Fərəcov, Amerikanın səsi.